Salam kanalımıza xoş gəlmisiniz. Bugün sizlərə qışlıq xiyar salatını təqdim edirəm. Çox asan və ləzzətli bir salatdır. Burada mən yarı porsiyanın reseptini hazırlamışam. Alt yazı bölməsində bir porsiyanın reseptini yazdım. Yaxşı-yaxşı qarışdırırıq. Görürsüz, burada suyu tamamilə azdır. 4-5 saat qalır və suyu artır. Bankaları doldurduqdan sonra bir qazanın içərisində suyu qaynadıram. Su qaynara düşdükdən sonra bankaları onun içərisinə yerləşdirib bir 10 dəqiqə qaynadıram. Qapaqları qaynar su ilə yaxalayıb və bankaları bağlayıram. Üzərini bir gecə örtüb saxlayıram. Səhərsi sərin bir yerdə qışa saxlayırıq. Kanalımıza abunə olub, like atıb, şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın.